8-ci Avropa Film Festivalı işinə başlayıb. Noyabrın 12-sinə kimi davam edəcək festivalda ümumilikdə 21 film nümayiş olunacaq. Festivalın mütəmadi keçirilməsi gözəl bir ənənədir. Avropa Birliyi və Azərbaycan arasındakı əməkdaşlığın daha da möhkəmlənməsində belə layihələrin öz rolu var. İnsanların bu festivala göstərdiyi maraq layihənin 8-ci dəfə uğurla həyata keçirilməsindən xəbər verir. Biz bu dəfəki festivalın açılışını 2 filmlə edirik. Bu filmlər Bolqaristan kinematografçılarının əksəyə gətirdiyi Meymun və Fransızların çəkdiyi Lumiyer adlı ekran əsərləridir. Filmlərin nümayişindən əvvəl festivalın əhəmiyyətindən söz açıldı. Daha sonra filmlər tamaşaçılara təqdim edildi. Ənənəyə çevrilən və artıq 8-ci dəfədir kinosevərləri bir araya toplayan Avropa Film Festivalının məqsədi Avropa İttifaqı ölkələri ilə Azərbaycan arasında mədəni əlaqələri daha da inkişaf etdirmək, Avropa dəyərləri haqqında zəngin təsirat yaratmaqdır. Noyabrın 12-sinə kimi davam edəcək 8-ci Avropa Film Festivalında tamaşaçılar musiqili komediya, emosional dram, psixoloji thriller, dedektiv və digər janrlarda filmlər izləyə biləcəklər. Bəhruz Niftəliyev, Qurban Hüseynov, Medeniyyət Xəbərləri.